Ötən həftə Forsaj Klub Gürcüstanda keçirilən yarışlara qatıldı. Dostlarımız Forsaj Klub əməkdaşları Gürcüstanda keçirilən tədbirdə ölkəmizi layiqincə təmsil etdilər. Bugün Forsaj Klub Gürcüstana yarışa yola düşür. Yarış beynəlxalq yarışdır və biz 6 avtomobillə start veririk. Avtomobillərin ikisi evakuatordadır. Spider-dan Ultra 4 evakuatordadır. Ford avtomobildə götürmüşük, içinə kvadrotsikl yerləşdirmişik. Ləvazimatlar yerləşdirmişik, çünki yarış 4 günlükdür. Gecə etaplarda olacaq, ona görə hər bir tədarikimizi görmüşük. Yarışda 3 avtomobil iştirak edəcək. Mitsubishi Pajero, Spider və Ultra 4. Bizi qabaqda 600 km yol gəzdir. Kolon şəklində hərəkət edəcək. Çünki bu əsl ekstremdir, bunu yaşamaq lazımdır. Forsaj sərhədlərə yox deyək. Ultra 4 bizim klub tərəfinə yeni yığılıb. Bu modeli biz sıfırdan yığmışıq. Monster bir avtomobil alınıb. Gürcüstanda olan offroader dostlarımız hamısı bu avtomobil gözləyir və öz saytlarında paylaşıblar ki, Azərbaycandan monsterlər gəlir Gürcüstana. Bu avtomobil Ultra 4 kateqoriyasına aiddir. Amma bu avtomobilin xüsusi bir adı var. Qarabağ. Avtomobilə Qarabağ adı verdik və Qarabağa qələbə arzulayırıq. Ancaq qələbə, ancaq birinci yer, qələbə. Bir şey var, hamı key kimidir. Gecə yatmamışıq, hazırlıq işləri gedir, maşınları hazırlamışıq. Ona görə vəziyyət biraz başqa cürdür.